Azərbaycanda mayın 27-sində gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə, mayın 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, lakin gecə və axşam bəzi yerlərdə qısa müddətli az yağış yağacağı gözlənilir. Gün ərzində mülayim cənub küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-17, gündüz 22-27, Bakıda gecə 15-17, gündüz 24-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə, sonun nisbi rütubət gecə 65-75, gündüz 45-50% təşkil edəcək. Daha ətraflı oxu təqdim etdiyi növbəti materialda.